Azərbaycan Respublikasının Prezidenti İlham Əliyev və 1-ci xanım Mehriban Əliyeva martın 27-sində Şuşada tarixi Çölqala məscidinin və bulağının bərpadan sonra açılışında iştirak edib. Yaşayış obyektlərində yaradılan şəraitlə Qarabağ küçəsində, Şuşa Müalicə Sağlamlıq Mərkəzində və Yeni Şuşa məscidində aparılan tikinti işləri ilə tanış olublar. Dövlətimizin başçısı və 1-ci xanım əvvəlcə Şuşada tarixi Çölqala məscidinin və bulağının bərpadan sonra açılışında iştirak ediblər. Qeyd olunub ki, məsciddə bərpa işləri Heydər Əliyev Fondu tərəfindən Paşa Holdinqin dəstəyi ilə aparılıb. Bərpa işlərini 2023-cü ildən başlanılmışdı. Ötən müddət ərzində məscidin həyətinin deformasiyaya uğrayan əksər döşəmə daşları sökülərək möhkəmləndirilib və fərş döşəmə bərpa edilib. Dəmir giriş qapısı və hasar üzərindəki məhəccərlər Qarabağ memarlığına xas bəzəklərlə hazırlanıb. Yerli daşdan tikilmiş məscidin fəsadının dağılmış hissələri tam bərpa olunub. Təhlükəli vəziyyətə düşmüş atma və güşə daşları çıxarılaraq yenidən restavrasiya edilib. Mərtəbələr arası taxta örtük konstruksiyası quraşdırıldıqdan sonra yaranan eyvan şüşəbəndlə tamamlanıb. Məscid giriş hissə ibadət zalı və köməkçi otaqlardan ibarətdir. Şuşanın digər məscidlərindən fərqli olaraq burada giriş sağ tərəfdən daş pillələrlə təmin edilib. Açıq tamburdan otağa və ibadət zalına keçid var. Məscidin inşasında istifadə olunan daşlar bərpa edilib. Məhrab yenidən qurularaq üzərinə Qurani Kərimdən ayələr və naxışlar işlənib. Çölqala məscidinin yaxınlığında yerləşən və 19-cu əsrə aid olan Çölqala bulağı da bərpa edilib. 4 bucaqlı formada olan bulaq yaxınlıqdakı məscidlərin üslubunda inşa edilib. Bərpa prosesində bulağın orijinal memarlıq üslubu qorunub, strukturu möhkəmləndirilib və əvvəlki görünüşü özünə qaytarılıb. Qeyd edək ki, Çölqala məscidi 19-cu əsrdə Şuşa şəhərində fəaliyyət göstərən 17 məsciddən biri olub. Bu tarixi abidə 19-cu əsrdə Kərbəlayi Səfixan Qarabağı tərəfindən inşa edilib. Məscid və bulaq Şuşa şəhərinin işğalından sonra ermənilər tərəfindən dağıdılmış və talan edilmişdi.